Salam değerli dostlarımız, hamınızı salamlayıram, hamınızı hoş gördük. Her birinizin sabahınız xeyir olsun, değerli izleyicilerimiz. Zaur kardeşimiz de bu günleri gelibdi evimizin. İnşallah temel koymağında Gəncədən durub gelip bura, xəstə halıyla. Allah özü kömək olsun, Allah şəfasını versin inşallah Zaur kardeşimizin. Allah Teala yardım edənlərin hamısının canı sağ eləsin. Bu günləri inşallah evimizin təməlini qoyacağıq Allahın izniyle. Bu indidən kubiki daşıyıb içəri yığır. Dəyərli izləyicilərimiz, Zahar qardaşımızdan bərabər Seyid Əhməd baba da Göyçayda Şəhid Elmir qardaşımızın evinin tikilməyində təşəbbüskar olan Seyid Əhməd baba da bu günləri buradadır. Salam olsun. Çox sağ ol, hoş gəlmisən. Allah razı olsun. Çok sağ ol, Allah razı olsun. Allah dişilən evden de çok çok xeyir versin, değerli dostlarımız. Allah'ımızdan razı olsun. Hoş geldiniz kardeşim. Çok sağ ol. Anna kova bak ya. Allah razı olsun. Sizin hamınızın kömeğiniz eləyənlərdən Allah kömək olsun. Allah razı olsun. Çox sağ ol. Tanıdıqlarımızı da, tanımadıqlarımızı da Allah canı salamat eləsin. Sağ olun. Amma mən ona görə deyirəm. Mənim qardaşıma kömək edirsiniz, qardaşımı ev sahibi edirsiniz. Allah təala hamımızı arzularına çatdırsın. Canınızı salamat eləsin. Allah özünüzə rəhmət eləsin. Allah köməyiniz olsun. Çox sağ olun. Amin. Bu oğlanı bak, şükür sağlam. Allah kömüyor. Allah talihine bir şey yazdı. Allah kömüyor zamanı şefa versin. İnşallah biz de gelende oturacağım. İnşallah. Allah kömüyor. Allah ağzılar var saklasın. İran masalından gelmişim əziz izləyicilərim, əziz izləyicilər. Ben de hamını buradan salamlayıram. Masallıdayım, Qazi Nurlan kardeşimizin evindeyim. Allah hamınızın balalarınıza kömək olsun. Biz Allah'tan əziz xalqımıza, millətimizə, devlətimizə, ordumuza Allah özü kömək olsun. Biz Allah'tan qərib ölkədə, qurbət ölkədə yaşayan bütün analara, bacılara, kardeşlere Allah onlara kömək olsun. Allah onları nəsəl demək? Həmçə dayağında dursun. Allah onları pis gözdən, pis nəzərdən saxlasın. Allah cəmi şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizə Allah kömək olsun. Allah cəmi xəstələrimizə acil şəfalar versin. Allah heç bir evdə xəstə eləməsin. Allah heç bir valideyni balasından sınağa çəkməsin. Amin. Allah qapısı bağlı olanların qapısını açsın, evlat olmayanlara evlat versin. Gürcistanda yaşayan bütün qardaşlar, anaları, bacıları da buradan salamlayıram. Oradan da bizim izləyicilər var, dəstək olanlar var. Bəli dostlar, sizin təşəbbüsünüzdən mənim səsimə səs verdiniz. Qazi Nurlan qardaşımızın evinin sementinin alınmasına 1300 manatdan artıq vəsait topladıq. Allah urzularınızı, qardaşlarınızı bol eləsin. Allah sizi darda qoymasın. Eyvallah, Quran haqqı elə bil yeritdiniz məni. Elə bil yox, həqiqi də elədi. Bax, mənim bugünkü günü gəlib bura çıxmağımın da səbəbkarı siz izləyicilərimsiniz. Hamınızı uzun ömür, can sağlığı arzulayıram. Büblərimə, əmilərimə, dayılarımə, maşallah olsun, büblərimin də sayı artır. Artıq çox olur. Allah balalarınıza kömək olsun. Bir 20 il yataq xəstəsinin ürəyini atıb, sevindirib, bir qazinin nətər demək, evinin tikilməyinə dəstək oldunuz, Allah hamınıza kömək olsun. Hamını yenə də birliyə, dəstəyə çağıram, dama-dama göl olar. Göl də yığılır, bir ev olar. Bəli.
El eləyən ki, dəstək olağın, hamını bir ilə çağıracaq. Bir ilə bir dənə yox, 5 dənə ev dikən. Bu hamısı bizim əlimizdə olan bir şey. Mən həmişə demişəm, kasıb həmişə var. Amma bizim problemimiz qazi problemidir, şəhid problemidir. Ona görə əl birliyinlə, dama-dama gölolar kampaniyasına hamını dəstək olmağa çağıracaq. Gəlin bir olağın, həmişə bir yerdə olağın. Allah hamınıza kömək olsun. Allah sizləri var eləsin. Həqiqətən də sizə çox təşəkkür edirəm ki, mənim səsimə səs verdiniz. 1300 manat bu evin, 1300 manatdan artıq bu evin, məsəl üçün, tikilməyə, sementinə pul verdiniz, yığdınız. 1000 manat Göyçaydakı şəhidimizin qapılarına pul yığıldı. Zəhra ananın, məsəl üçün, malizəsinə. Dəfələrlə də yardımlar göndərsiniz. Allah balalarınıza kömək olsun. Allah 1000 qat əvəzini versin. İnşallah bizim bu yəni proyektimiz davam edəcək. İndi mən gələ burada indi təməl qoyma mərasimimizi, heyvanımız da kəsiləcək. Bir sözlə deyirəm, Allah hamınıza kömək olsun. Allah sizi var eləsin, həmişə var olun. İnşallah yaxşı olacaq. Yenə də canlımız olacaq saat indi 1-də. 1-də, 2-də indi eləyəcək. İnşallah hamını birliyə dəstəyə çağırdım. Dəyərli dostlarımız, inşallah bir günlər gözəl bir çəkilişimiz olacaq. Bax, burada da Zahar qardaşımız izləyicilərinin dəstəyi ilə, kömək ilə sement alıbdır. Həmin o sementin də 50 meşoğunu gətdik. Yəni, hamısını gətsəydik, qalacaqdı burada. Yağışlar burar eləyər, məhvolar deyək. İndidən dedik ki, qoy 50 meşoğ gətirək. İndi lazım olduqca da yenə inşallah gətirəcəyik qalanını. Allah özü yardım eləyənlərin hamısını can sağ eləsin, Allah ruzilərin bol eləsin. Hamısına öz dərin təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Allah təala qəlbinizdə nə arzunuz, nə niyyətiniz varsa, hamısını həyata keçirsin. Allah özü hər birinizin köməyiniz olsun inşallah. Elə kəlləmə də. Ooo, avtomatdır. Nədir də? Qağadım. 1089 dənədir ki. Gəlirəm, gəlirəm, hələ orada durəm. Yoldayam, gəl. Yoldayam, gəlirəm. Yoldasan, ya burada nə etdəsən? Ay, gəlirəm, 5 dəqiqə olur. Gülüm, əyətdə çıxalım. Niyə gülürsün? Allah izləyicilərinin canını sağ eləsin. Zahar qardaşımız bəli öz kanalında izləyicilərinin dəstəyi ilə bax bu sementin pulunu yığıbdı, sementin materiallarını sement almaq üçün bax belə deyim, öz izləyicilərinin dəstəyini bu günlər gətirib. Masallı rayonunun Çaxırlı kəndində Qazi Nurlan qardaşımızın həyətində elə özü də buradadır, gətirib bura. Allah özü kömək olsun, Allah qazimizə şəfa versin inşallah. Allah təala dəstək olanların, yardım eləyənlərin hamısını canı sağ eləsin. Hər birinə öz dərin təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk. Allah hamısının kömək olsun, Allah təala hamısını canı sağ eləsin. Hamısına öz dərin təşəkkürümüzü bildirdik ki, bir günləri bu gözəl kanalı izləməyi unutmursunuz. Elə istər Zahur qardaşın kanalının izləyiciləri, istər bizim izləyicilərimiz, fərqi yoxdur. Əsas odur ki, xalqımızın fikri birdir. Mənim anəyini qap. Rəqibəm, sementimiz də gəlir. Allah xeyir versin. Allah kömək edir. Allah versin, deməli 50 dənə gəlir. Hə, 50-sini gətdi, çox gətsəydik. Allah kömək edir. İnşallah. Oh,
özü riski yerken donmala bakıyor. Öyle yemin ki cerge pozunu, parmak basamıyor çünkü alabiliyor, alabiliyor. Allah razı olsun, Allah garip yerde olan kardeşler, analar, bazılar boğulsun. Allah dayağınızı olsun. Çok sağ ol, çok sağ ol. Allah mühendetler razı olsun, yanında olan kardeşlerim. Çok sağ ol, hocam. Allah canını salamat. Her şey seçip olardı, göğe içerisinde durup masallaya geldi. Allah canlarını salamat etsin. Kendi problem yoktu, dünyanın aklına giden oğlan. Allah canlarını salamat etsin. Sakalımız, Allah razı olsun. Oldu Cabbar, öpürem seni, bağırma basıram. Allah koysa göndereceğim sen her şeyi, onları halleliyersen Allah koysun. Ne, sen yakışı kardeşim. Sağ ol, Allah sen var eylesin. Balaların hayır içinde inşallah. Boğucun olsun, çok sağ ol. Amin, amin. Gelmişim, orada olsaydım seninle görüşürüz. Canın sağ ol, görüşürüz inşallah. Allah koysa, balalar o tuvalinde gelir. Sağ ol, bağırma basıram. Sağ ol, sağ ol. Üç günler sonra. Gelin birinde buradan kapının ağzından etsin. Bunlar nasıl? Biri kapalı göçerse. Bizim hayatımızda var bunlar. Ha. Başka format bir tane göstereceğim. Şekil var mı? Bir sefere çok bunlar iyiler. Mesela şu gün iyi var ya Allah'ım. Limon iyi götürür oralar. Yakın ilerceden de iyi vurur. Ha, kesin iyi var. Yani 20 metre kalanda bir iyi vurur. Şöyle olan da buradan da vurur. Benim aslında mehremde var bu başka cüzdün göstereceğim size. O da güzeldi ama... İyisi, iyisi esas. Bunlar masalı da çoktu. Bizde bundan var yine pişirdiler. Hadi bu... Bizim hayatta bu. Kızın geleden ha, öyle mi? Orada değil, sen bir kızın. Oradan da kapsın böğründe ponçlarda. Koparsın görün iyi bakıyor. O da geçti. Bu neden derdi? Ha bu iyi, buna bak böğründe durur, iyi götürür diyor. Onun ağından da var, bende de iyi yoktu. Ha yok, ağlarda biraz ayrıca. Bunlar bak, pardadır. Ama iyi gelmiyor. Ne olsun? Allah koysa faydalı cihaz çıkardı. Bunun mürebbesi de geçerli olur. Külabı mürebbesi. Bir günü de var, mürekkep rengi de var. Ya çelleğe koy, çelleğe doldurdu. Ne geliyor bu? Hindi yok, hiç yaklamıyorum. Dediğine sen çelleğe sağlayacaksın. İyisi, iyisi, iyiye göre diyorum bu yakışı. Bu daha şehirden böyle bir gül görmemiş. Çatı kat dolar ama şehrin önünde böyle gül yok. Ben o fatura parkına basmışım, orada ilenen gül yok. Hamsi tekrar. Ya Allah, değerli dostlarımız, inşallah Allah koysa bu günleri yaşar kardeşimizin. Qurbanı kəsiləcək, həm də elə Qazi Nurlan qardaşımızın evində iş başlayan kimi birinci qurbanımız kəsilir. Allah qəbul eləsin bütün kəsilən qurbanları Yaşar qardaşımızın. Bugünkü qurbanını da inşallah elə evimizin kubikini qoyan kimi kəsəcəyik. Allah özü kömək olsun, Allah yardım edənlərin hamısını can sağ eləsin. Ruziləri bol olsun inşallah. Bax, bu günlər bu gözəl çəkilişdə, bu gözəl işdə əməyi, əziyyəti olan hər bir kəsə təşəkkür edirik. Allah hamısını canı sağ eləsin. Allah təala hamısının köməyində dursun inşallah. Kimin yardımı, kimin köməyi deyir, Allah hər birinin canı sağ eləsin, ruzisi bol olsun. Her yerde var. Ha, pres olması getirdi. Ben getirmişim. Benlisi, resim tarafı. Ama kanendeler bak, Arif Baba'yı görmüş yani. Kadir Üstamoğlu görmüş yani orada. Gedirim değil mi? Gedirim siz getirdiniz. Tepe, olur mu o tarafı? Ramiş gelir doğru. Öyle Sıbaş Hanım'ı ben tanıdıklarım. Adamların sesini tanıdım. Ne yapalım?
Yo kişiler rehber edilir, başka adam. Sette çok. Bu toplamda. 15 adına. Teması çok. Okuması kesinlikle de çatıyor. Ama iyi. Ama belli değil. O açarsın o kişiye Allah. Canını sağ olasın kardeş. Allah razı olsun. Sağ olun. Hoş geldiniz. Allah hayır versin. Allah mübarek eylesin. Çok sağ olun. Allah kömeğe razı olsun. Doldurdum zat yaşka dağılacağım. Hiç bir şey olmadı. Dedim benim için o yedi emirli. Sen lazım. Sağım var. Nasılsın Allah? Çok yakışsın. Sağ olun. Değerli dostlarımız, sementimiz de gelifti. Sementi de 7 manata deyirdi. 6 manat 70 kapiden aldık. Yani en aşağı kıymetini almışıq. Allah özü kömək olsun. Allah yardım edən, dəstək olan hər bir kəsin canını sağ eləsin. Qurbanımız da buradadır inşallah. İndi qurbanımızı da kəsəcəyik Allah qoysa Allahın izni ilə. Armatura alanda məftil də bir. Çavırım dursa. Bunlar üçə bir qatılır. Yaxşı qalınına möhkəminin alın, nəzik sıyrılacaq yerə vurancın. Özün yaxşı bilirsən. Onu götürədən nurun nurdur. Dedim axı mən deyirəm. Təzə özün yaxşı qalsın, özün yaxşı qalsın. Özün yaxşı qalsın. Ay rəqibəm. O da tutur yazı. Başlayaq qoyaq da kubiki. Başlasın qoysun. Ya Allah, Allah kömək olsun. Hardan başlayır? Kendini gözlüğüm bize kırmızı. Değerli dostlarımız, bak bu da evimizin temeli koyulur. Allah özü bütün əziyyət çəkənlərin, kömək olanların hamısını canı sağ eləsin. İnşallah bu evimizdə xeyriyyəsi ilə, sağ salamatçılıqla Allahın izni ilə tikilsin, təhvil verilsin. Allah özü kömək olsun, inşallah. Allah cibinizi dolu edəsin. Əhməd baba, Allah razı olsun. Allah peşmançılıq verməsin. Amin. Gün oyunun olsun, içində balaları o toylayasın. Gəlin gətirəsən. Qurbanı da kəsək Allah qəbul edəsin.
Yaşar kardeşimizin. Allah kolu kuvvet olsun. Allah kolu kuvvet olsun. Allah kömür olsun. Şadlık eylesen. Bağlarını koy eylesen. Gelin getireten. Ne bileyim kız çöz ödesen. Amin. Amin Allah. Gelin kurbanımızı getireyim. Ay Yaşar kardeş, Allah kurbanını kabul edesin, Allah talasa uzun ömür, can sağlığı versin. Allah. Amir'a gitti. Ha? Amir. Gel, gel. Allah öz kömək olsun değerli dostlarımız, Allah bütün kurbanlar kabul eylesin inşallah. Allah boş olsun. Allah sağ salamat oturasan. Gelay bilensin. Balon toyunda kurbanlar kese iştirak eyleyek. Amin. Allah kabul eylesin. Amin. Zahmet Mustafa sen afiyet. Bismillahirrahmanirrahim. Allah kabul eylesin. Amin. Allah kabul eylesin. Allah kabul eylesin. Kesin çekme ha. Yok yukarını çekme. Rağbem, Allah canınızı sağ eylesin. Allah kabul eylesin. Allah razı olsun. Allah kabul eylesin. Sağ ol kardeş, Allah elinizi kolunuzu var eylesin. Allah razı olsun. Tam orada kal. Hele edeceksin o. Maşallah olsun değerli dostlar, günler bak bu güzel masallı diyarında güzel bir çekilişle inşallah günler karşınızdayız, işlerimiz başlıyor. Allah özü kömək olsun inşallah. Aga elə buradan ağaçdan da asır. Ha deyir orada yeri var. İliyim vurmuşsan yoksa? Bu tam ölür, ondan sonra siz sındıranda boyuna eziyet olur. O yüzden öyle gelir. O siz onun uluğumudur, damarları kestiriyor. Onu sındıranda boyuna çok eziyet olur. Bakma da o da canlı heyvandır. Tam gözlemezsen tam kanatçı. Ondan sonra sındırırsan ki bakma da bu başını kestiriyor, eziyet verir. Da bu yüzden de canlıdır. Yani onu sındırmak olmaz. Gerek tam kanı aksın ondan sonra. Tam ölsün, ondan sonra sındırırsan kesirsin. Bakmadan da eziyet çok görmesin. Allah kabul eylesin. Allah kabul eylesin. Amin. Allah, Allah razı olsun. Koyun uşaqların birine deyelim, kömək eylesin sen. Gəlir kardeş, gəlir. Hə, ay sağ ol. Allah kabul eylesin. Allah kabul eylesin. Mən niyetine kesmişsin sen. Allah kabul eylesin. Allah kabul eylesin. O kurbanı da Yaşar kardeşimiz aldı. Arkan gelip bize yaşayır. Muhtar rayonlandı. Allah onu da... Kömək olsun, Allah amin, ne niyetle, ne arzu ile deyip Allah kabul eylesin, ay Yaşar. Allah sen de balalarını... Balaların xeyir işinde. Amin. Amin Allah. Çok aktiv dəstəkçidir Yaşar. Çok əziyyət çəkir, qərb ölkələrdə. Allah bütün qərb ölkələrdə yaşayanların Allah hamısının balasına kömək olsun, Allah balalarını sağlasın. Bir yana da burada səslənilən, bax kimin qurbanı var? Bax qurbanlarımız qaziləri, şəhidlərin evində kəsdirir. Əsl öysana çəkirsən, qazilərin evidir, şəhidlərin evidir. Ona görə bu insanlar torpaqlarını qurumda gedir və ayağını qurban veribdir. Bax, bir ayağını götürürsə, bir ayağını bu insan ora-bura qaçır. Ona görə bütün mən buradan bütün Çaxırı kəndinin sakinlərlə, Masallı rayonunda yaşayan qardaşların səslərlə. Qazinizin evinə dəstək olun. Fidiyə dəstəyə sarıram bütün xalqımızı. Ben de Samuk'dan gelmişim, 23 yıl yatak hastasıyım. Ben özümde yanıp durabilmirim. Adı Zeyyar, hamını bildiğe desteğe sarım. Sakinlik desteği olalım, dama dama yol olalım. Bir tane yok, 5 tanesini tükeyim. İnşallah. Bir de yoksa el yerim. Ama yüzünü bir yere karşıyayım. Size sen her şeyin. Bizim adımızdan. Geçen sonra. Geçen ay baba. Bize icazı verin. Allah sütler, canının sütlesi. Bize icazı verin. Allah, Allah razı olsun Ahmet baba. Allah milyon kat əvəzin versin. Bizim işimiz orada da bilirsen. Allah əvəzin versin. Rusya'da ne kadar? Bizim masaldan dostlarımız çok. Allah korusun. Hamısına haber edeceğiz. Allah korusun. Allah korusun.
Yaxşı qardaşlarımız. Zamanı yaxşı zaman. Yo, sağ olsunlar. Göyçayda da yaxşı iştirak elədilər. Vallahi 10 gün 15 gün. Allah qoysa hamısı elə bir yax biri ilə danışsın, dəyişməndə. İndi Allah da hamısı kömək olacaq, problem. Allah razı olsun. Elə Göyçaydakı verim mən vallahi həyatda bir dəqiqə 10 dənə ustamışdır quran atı. Özüm də 5 gün gedəcəyəm ona görə. Çox hər gün gülürəm. Allah əvəzini versin. Allah əvəzini versin. Allah razı olsun. Bəli dostlar, bax canımızın çiftəsini Əhməd babamız verdi. Allah şu zaman versin inşallah. Allah qoysa yaxşı olar inşallah. Allah onu sağ salamat keçəsən. Oldu. Salam. Allah qoysa. Allah razı olsun. Bəli dəyərli dostlar, Göyçayda da şəhidimizin evinin tikilməyində qardaşımı, bax bu Əhməd babamızın böyük əziyyəti, böyük zəhməti olub. Allah qəbul eləsin elədikləri bütün yardımların hamısını. Allah razı olsun. Allah canınızı sağ eləsin. Oldu. Salamat qal. Allah razı olsun Əhməd babam. Allah səni var eləsin. Allah razı olsun qardaş. Bəli, artıq örgü işimiz gedir dəyərli izləyicilərimiz. Hamınıza təşəkkür edirəm ki, bax bu günləri bu gözəl çəkilişi izləyirsiniz. Canlı yayınımız da gedir, həm canlı, həm çəkiliş. Çox gözəl, maraqlı keçir həqiqətən. Allah razı olsun sizdən. Allah təala yardım edənlərin canı sağ eləsin. Ha, qaqa, sən Nurlanın nə idin? Bacısı oğlu. Hansı bacımızın? Cahanə bacımızın oğlu. Allah canını sağ eləsin. Nurlan sənə dayın olur, elə mi? Allah can sağlığı versin ikinci adam. Biraz ha, içəri tərəfdən yox. Ha, ha. Kənd cəmaatı da gəlir, yavaş-yavaş gəlsinlər. İnşallah bu günləri kənd cəmaatından da kömək gələcək Allah qoysa. Bax görürsünüz qazımızın qohumları, ondan sonra kənd cəmaatı bu işə nətər ürəklə yanaşır. Gəlib nətər köməkli eləyirlər. Allah hamısından razı olsun. Həmişə bax belə tək birlik olsun. Allah da bu birliyi heç vaxt əlimizdən almasın. Nə yaxşı düşmür, ay yaşa. Görüntü yoxsa nə deyirsən? Hava günlüdür, bəlkə də ona görə də yaşar. Allah bu işlərdən xeyir versin inşallah. Maşallah, baxdığı adamın ürəyi açılır. Bak görürsünüz sementimiz tutulur değerli dostlarımız. Geyinirlər, geyinirlər ay könlüm bacı. Ustalar deyir, əlində əlcəklər var, əlcəklə işləyirlər. Qızı var eləsin. Allah balalarınıza kömək. Bak, siz mənim sevindirib ürəyimi açmağınız elə nəyə desən dəyər. Görürsən birlik budur. Heç bir saat çəkmədim, 1000 manatdan artıq pul yığıldı. Ona görə deyirəm, hamı dəstək olsun, dama-dama görürlər, hamın birliyət çağırırlar. İnşallah gedirəm, Allah qoysa nəzim, bu səfər gələndə gəlib, elə gələrik bir gün qala biləkdən, adam gəlib qaçmaq istəmirəyib, bəni deyir. Allah qoysa, hava qorən istəyir, gəl qal, gəl qonağımız ol. Həsən gəlib 4-cü mərtəbədən öyküm. Sən mən qaldıracam da 4-dən, inirsən. Gərək onda fövqələrdə halları çağırım, ora qalmışsın. Hə, qaldırarıq, narahat olma. Yox, sənin tək ürəyin istəsin gəl. Laf gəl deyə burada da yer var. Laf gəl deyə, bax burada da yer var, orada da yer var. Harada ürəyin istəyir, gəl qal. İnşallah, nəzim. Allah sadə kömək olsun, çox əziyyət çək. Borcumuzdur. Raqib həmiyə də uzun ömürdən sağlığı versin. Allah qrupumuzun da bütün üzvlərinin, Allah hamısının balalarına kömək olsun. Allah mənim o gözəl biblərimi 20-dir, say. Allah köməyin olsun, ay zəhər, Allah canınızı sağ eləsin. Allah razı olsun, Allah sağ eləsin, kömək olsun.
Allah razı olsun. Bugün qəşəng bir canlı getdi. Əziyyət çəkdin, o boyda yol gəldin. Allah əziyyətini itirməsin. Allah razı olsun sənə. Amin Allah. Əziyyət olmaz. Allah xoş, Allah razı olsun. İnşallah gəlib bu evində, bax evinin içində bir qəşəng toxu təkəri. İnşallah. İnşallah Allah razı olsun. Canlı qəşəng təkəri. İndi tələsik gəldi, indi yol uzaq olduğuna görə qala bilmirəm. İnşallah gedir, danışın qurusuna. Öz bilikdən gəldi. İnşallah. Onda həkəri məsələn 5 günlə qalmaq olar, 3 günlə qalmaq olar. Çox güzən əmələ gəldi. Allah kömək olan mənim hamısının köməyində olsun. Allah kömək olsun, əmin. Allah razı olsun. Amin Allah, amin. Bəli, dəyərli dostlarımız, işlərimiz davam edir. Hər şey öz qaydasında, hər şey çox gözəl. Allah ustalarımızın da əlin qolun var eləsin, Allah canlarını sağ eləsin. Artıq, bax görürsünüz, bu başdan tutmuş, düz, o başa kimi artıq kürsünün hörcüsünə başlayır ustamız. Buradan da altının düzlüyünü, uğulunu çıxardıqdır. Allah canını sağ eləsin, Allah bir daha razı olsun. Bütün zəhmət çəkənlərdən, əziyyət çəkənlərdən, kim ki nə yardım eləyir, Allah hamısını qorusun. Allah hamısını bu gözəl ürəyinə görə versin inşallah. Bax, bu gözəl mənzərəni, bu gözəl gözəlliyi sizlərə göstərdikcə insanın həqiqətən ürəyi açılır. Maşallah olsun, işlərimiz də qəşək gedir. Bax, 50 meşox sementimiz gəldi. Dəyərli dostlarımız, Zaur qardaş sağ olsun. Kanalının dəstəyi ilə yığdığı vəsaiti gətirdi. Qalanını da alıb gətirəcəyik hələ. Prosti yer yoxdur deyə 50 meşox hələ qalmışıq. İndi Raqib əmini də, Zaur qardaşı da yola salırıq getsin. Allah özü kömək olsun. Raqib əmi də budur neçə gündür ki, haradasa bir həftəyə çatıb. Bəlkə də bir həftədən çoxdur ki, buradadır, mənlə bərabərdir. Əziyyət çəkir, Allahın da əziyyətini itirməsini, evini eşiyin qoyub gəlib. Bax, burada bizlərlə bərabərdir. Bu evin tikilməyində köməklik göstərdi. Allah kömək olsun, Allah canını sağ eləsin. Çəkilişimiz də ki, hələ davam eləyir, işlərimiz gedir, işlərimiz gedə-gedə. Ustamızla da söhbətlərimiz olacaq, eşidəsiniz. İndi əlimizdən gələn qədərlə çalışırıq ki, hər şey gözəl, maraqlı olsun ki, ürəyinizdə olsun. Allah sən də kömək olsun qardaş, sən də əziyyət çəksən. Allah can sağ ol. Allah razı olsun. Bəzən Raqibəm gül yığırsan. Zara ben de maşına koyayım iyi vursun bana. Ben yine turlamışam pencereden. Sana azap verin kapıya da. Gül yığırsan aynı olma. He, durak sayılır. Allah köməyə olsun. Allah canını sağ olsun. Allah razı olsun. Birincin əl ağzını vermək. Sağ ol. Buyur. Gül olmasa da mənim canım yerimə. Bu 54 ildir məndədir. Yaxşı şeydir. Nəsə kəsən deyəndə. Balaca qabam var. Orda qoyub vurub verir. Bayaq gələndən qopartıb qoymuşdum. Sizin vurdu onu. Ya bu da mənim üçün qamatdır. Qamara getdi. Nə qafə elədik sənə. Ora getdi. Ha da bax. Sağ saxtı. Bir dənə ona adap verin. Baxın.
Hara geçsen bakın uşağım uşağım. Götürsün şeyin altına zarına düşer. Sen kravatın altına zarına. Sağ olun. Sağ ol. Sağ olun. Allah kötü inşallah. Bazı şehirde halletsin. İnşallah. Sen de Allah kömeğin olsun. İşin kaçır. Allah kömeğin olsun. Hadi salamak kalın. Sen de geçin ha. Hayır, ben gelmeye de yok. Sen sağlamak. Ya sağ olun. Allah kömeğin. Ben canım şimdi benim başım zümdürümden kaldı. Sağ ol. Zar olacak. Yolda sen gözlüyün. Denen çıkıram. Gel lan zar çıkıram, çıkıram. Ha, değerli dostlarımız, işlerimiz devam edir. Övcü işimiz devam edir öz kaydasında. Allah Teala hamıya kömək olsun. Allah yardım gösterenlerin hamısını ruzisini bol eləsin. Hamıya teşekkür ediyorum, hamıya minnettarıq ki birileri bak hakikaten bizi tek koymuştular, bizim yanımızdadılar. Allah Teala her birinin köməyində olsun inşallah. Değerli dostlarımız, hörmətli izleyicilerimiz, qonaqlarımızı yola saldıq. Devam edirik çəkilişimizə. Allah Teala hamınıza can sağlığı versin inşallah. Allah köməyiniz olsun. Hamınızı bak belə həmir zaman bir olmağa, dəstək olmağa çağırıram. Gəlin əlinizdən gəldiyiniz qədər. Dəstək olaq, bax bu ustamız da, qardaşımız da, köməkçisi də Allah canlarını sağ eləsin. Səhər tezdəndən başlayıqlar. Maşallah usta, xeyli xeyir misin? Sen yemeye desin. Ha? Sen yemeye desin. Ehdemi yer. Ehdemi. Ehdem de yedi. Yemese karış. Ehdem. Ehdemi bu diye burada işleyip ehdemi bilirler. Karnı az oldu. Salam veren de ham azır gelir. Allah alemin kafası yemeyen korkma. Yemek diye adamlar. Bunlar hamsı benim adamlarım. Sen yemeye hazır. Sen özür helak eleme. Bu başın karısı yeme taş, sersen hepsi 10 tane taş koymuyorsun. Bak 10 tane taş. Hay ya maşallah. Bir tane taşı böyle ortadan alalım istemeye. Zarafat edelim, niye kaçtın? Eleme. Usta zarafatı hoştan var. Ha? Koy yiyeyim kaşın altı ben, sen onu söyle ne diyorsun ki? Çekileyim burada, ben danışıyorum burada çekileyim. Böyle olan da maraqlı orada, samimi söhbətler həmişe izleyicinin diqqətini cəlb edir. Bu bağlama kimi gedirsən, hələ mi? Bəli. Bu birin dibə belə getməli. Xəyal da küsürdün getdi xəyal. Məlkinə mal kömək edir. Yox, xəyal nə də var? Xəyal elə belə. Yox, xəyala sən küsürdün əmin. Xəyal, yox, əmin canım demə. Xəyal məndən həyatı boyu götürmür. Xəyal. Ya yol olur küsürdün? Yox, heç bir yana küsürdün, elə xəyal. Görəm su gətmək gibi tapacağım. Bəli. Yok, dünen ondan şeyler değil mi? Böyle problem diyor değil mi? Kurulu verelim. Babası gelip karıma yumru basır. Karı basır o zaman. Karıma ne kadar.
Qaç gəl bura kimə. Gəl görək qaqa, gəl bir 5 ondan da. Kimdən daşıb içəri ya? Üç sayıram. Üçünü atatsam birini sayıram. Birini de at ki. Sağolunuz. Getdi. Gələcəyində. Raqı bəmdi. Hə. Gəl daşı, daşı, daşı. Maşından buradan keçdim ha. Hə. Səhəzə demə deyil ki. Hə, yox demə. De, o deyil, dönə deyil, güllə kimi keçib buyurə. Ah, davar, bax, şəhərə nə? Qay şəhərlərə deyil. O da içəri səliqə eləncə yığı səliyə. Üçlər şəhərlə. Hə, gələn kimi demə Nurlan əmi sağırsan. Ay, maşallah. Fərq yoxdur, hara rahatsan orada. Sarı? Yox. Hansı gəldi? Hansı gəldi? Atıram. Atıram. Gözür atıram. Ha qızıqdı hazır 3 nəfər hazırlatıb gəldi. Ha sən də yaxşı görmə. Onun fikri odur ki, qocalar şərə yığılsın. Yox, qocalar da öyle yiyir. Bir sabah olur. Mən dedim ki, məndən vayna demədim ki. Ay yo yo sen eleme. Sen eleme. Yo çektim ya çekme. Prost sen eleme. Sen eleme. Ayağın zedeldi. Plasmas yapıyoruz da. Harda satılır. Öğrenmeyeceğiz çok plasmas. Oradan gel oradan diye değil. Şuna bakıyor, harda da. Üstüro materyal harda bir şey. Üstüro materyal burada da var.
Elə mi? Qabada qozavarda batır ilə var. Gəzəyim bir dənə vannalın kapron. Biz üç dənə çoxdur belə. Vanna lazımdır. Vanna lazımdır böyle vedrə bir əlinə. Həm su daşıma, həm də sementi daşıma. Bir çox tərəf alacaq. Bu dəyərli dostlarımız. İndi yavaş yavaş çəkilişimizi də yekunlaşdırırıq. İşlərimiz davam eləyir. Allah özü kömək olsun. Bax görürsünüz irəliləyişlər, gedən işlər barədə çəkilişlərdə görürsünüz. Allah canınızı sağ eləsin. Allah razı olsun hamınızdan. Bax belə olaq. Həmişə, hər zaman, hər günümüz bax belə gözəl keçsin bizim gözəl dostlarımız. Hər zaman əl-ələ verəyin ki, bax belə şəhid qazi ailələrini sevindirək. Maşallah, bir xeylaq kubik örülübdü. Hələ altının kəsintiləridir, işlənibdir. Ona görə gözə az görkür, amma baxın, bunun altının kəsintiləri gedib bir riyad, onun üstündən bir riyad gedib. Həmçinin sağ-sollar da onun kimi. İndi davam eləyir işlər. Sabahda inşallah işlərimiz davam eləyəcək. Sabahda çəkilişlərimiz olacaq. Kanalımıza abunə olun, izləyin. Yeniliklərlə qarşınızda olacaq, Allah qoysa. Allah təala hamınızın köməyiniz olsun inşallah. Allah sizi var eləsin. Allah qəlbinizdə nə arzunuz varsa, hamısını həyata keçirsin.